İsteyirəm belə səni talihə alım. Yaxşı fikirdir. Özümdən böylərin heç vaxt sözündən çıxa bilmirəm. Özə bu fikirdən aşıyısı gəlir. Deyilə qapazlıyım hə özünə. Amma toy aşı deyil də. Sən niyə bəstinin adını ona yazmışsan? Yas aşıdır. Görüm səni həmişə ortalıqlarda qalasam. Bacanaqlar seriala 18 dekabr saat 21-də. Belə zorroğlan məhəbbətə ələ gəlməyə razısan? Baş sponsor Min Bərəkət Halal Nemət, vitamin meyvə şirələri.